Ukrayna silahlı qüvvələri isə Rusiyanın Kursk vilayətinə hava hücumu gerçəkləşdirib, pilotsuz uçuş aparatı ilə neft ambarına zərbə endirilib. Nəticədə güclü yanğın baş verib. Bu barədə vilayət qubernatoru Roman Staravoyt məlumat verib. Əraziyə 160-dan çox canlı qüvvə və 35 ədəd texnika, eləcə də yanğın söndürən qatarlar cəlb olunub. İlkin məlumata görə xəsarət alan yoxdur.